Salam dostlar, bugün sizler bir yerden fikse necə satış etmek olar bunu öğrenecek. Ve bunun için de online store'dan istifadə edəcəyik. Biz sizinle beraber birinci videomuzda sayt kurmağı öğrenmiştik. Ve bunda bir başka yerdeydik. Burada store'dan online store'a basırsınız. Ve size böyle bir teklifler verir. Platformalar verir. Siz bunlardan, o sizin artık soyufunuzda kalmıştır. Bundan satışdır. Siz istediğiniz gibi satışlar edə bilərsiniz. Məsələn üçün mən bunu bəyənmişdim. Buradan Edis'e basa bilirsiniz. Həm Vivi'de basa bilirsiniz. Baxmaq üçün elə. Mən bunu dediğimiz gibi bir dəfə edit elədim. Ona göre buradan gələcəm. Aha. Gördüyünüz gibi belə şəkillər var. T-shirt market. Biz bunu ıtıyı D-də, yəni duxu market. Burada bunları late eləyək. Biz sayt qurmaqda bunları da onu da öyrənmişdik. Əgər onu izləməyən varsa kanalımdan ora girə bilərlər. Biz keçək. Mən məsələn üçün duxu satmaq istəyirəm. Burada bunu necə edə bilərəm? Baxın, burada Wix bizim üçün belə güya yeşilli paltarlar satır. Elə bir şey qoymuşdur. Biz bunu iki dəfə klikləyirik. Burada Minish Products var. Ona basırıq. Aha. İndi bir açılır. Dostlar, gördüyünüz kimi, dostlar, bəzi belə səhv-səhvlər eşitmiş ola bilərsiniz. Ona görə üzürlü sayın. Neyse, biz keçək videoya. Dostlar, gördüyünüz kimi, burada paltarlar var. Bizim orada gördüyünüz paltarlar. Mən bunu hamısını siləcəm və yeni satışlarda duxular bırakacağım. Ve artık ben bunları silme vaxtı gelip, hamısını silmesem için, ben burada birini silmek için, burada 3 nokta var. Oraya basıram, buradan delete basıram. Ve buradan da delete basıram. Hemşek kimi. Yox, eğer ben bir dersini böyle geç olacak, ona göre hamısını birden silmek istedim. Burada bunu seçirəm. Hamısını böyle seçirsiniz. Siz bəzilərini saxlaya bilərsiniz. Hamısını seçdiniz. Və burada delete var. Buna basırsınız. Buradan da delete. Hamısı gördüyünüz kimi silindi. Və burada new products var. Buna basmalıyıq. Basırıq. Buradan buna basırıq. Fayla. Bastıqdan sonra burada X. Aha. İndi burada bizim boyacağımızın şəkli. Bizim satacağımız, biz duxu satacağımız onun şəkli. İndi burada belə qoyduq. Image. Gəldi. Gördüyünüz kimi mən buradan yenə yükləyəcəm. Yoxsa əgər gördüyünüz kimi, əgər bunlar buradadırsa, siz buradan belə dartıb bura gətirə bilərsiniz. Hamısını gətirəcəm. Gətirdik, yüklənsinlər. Aha, hamısı yükləndi demək olar. Hamısı yüklənmə, ən birinci və sənim üçün bunu satmaq istəyirəm. Add to products. Buradan onun adı. Biz buradan məsələn üçün bunu qoyaq. Layla parfum. İndi buradan nə bilim, necə faiz indirim etdiyiniz onlar var. Bunu buradan 5% indirim etdiyiniz bunlar var. İndi mən bunu neçə manata satıram onu göstərəcəm. Məsələn üçün
5-4 manata satıram. Məsələn üçün mən bunu indirim edirəm 50%. Gördüyünüz kimi 2 manata düşdü. Belə-belə indirim. Əgər istəmirsiniz, buranısı edirsiniz, onu sildə qapadırsınız. Və əgər siz məsələn üçün belə edə bilərsiniz. Buna belə reklamını edə bilərsiniz, reklamını. Burada onun haqqında nəsələr yaza bilərsiniz. Və buradan save edirsiniz. Save etdiniz. Və gördüyünüz kimi burada onun şəkli, doxunun şəkli görsənmir. Biz bunun üçün nə etməliyik? Təzədən ora girməliyik. Buradan add image var. Add image-ə basırıq. Və biz hansını seçmişdiksə oranı tuğuyur onu. Artırıb atırıq. Buyurdu. Bunu add to page edirik. Artıq gördüyünüz kimi bura gəldi. Artıq bunun şəkli olacaq. Save. Gördüyünüz kimi o şəkil gəldi. Belə-belə çoxlu parfumlar qoya bilərsiniz. Mən artıq etdik çox qoyana qoymağa başlayacağım. Dostlar, gördünüz, 2 dənə qoyduq. Gördüyünüz kimi. Məsələn, ki, mən buradan çıxsam, öncə buna silinəcək və yerinə bizim qoyduqlarımız gələcək. Məsələn, biz buradan preview-ya basırıq. Gördüyünüz kimi bizə belə gəlir. Baxın, o buradadır. Buradan dayandıra bilərsiniz. Bastıq. Gördüyünüz kimi bizə gəldi 4 manata. Add to cart by now. Belə bir şeylər. Hə, biz bunu dayandırdıq. İndi hamı çıxaq. Gördüyünüz kimi buradan da çıxdıq. İndi mən buradakı şəkilləri dəyişmək istəyirəm. Və bunu nə edəcəm? Bunu etmək üçün mən həmin şəkilin üstünə gələcəm. Change image-ə basacağam. Add image-ə basacağam. Yox, əgər buradan belə atacağam. Yox, əgər sinklə buradadırsa buradan belə çıxırıq. Buradan belə atırıq. Buna bəzən olmur. Ona görə biz add image üçün dənəyirik. Gördüyünüz kimi belə şəkillər gəldi. Məsələn, mən şəklini bu toxu etmək istəyirəm və ya bu. Basırıq, ətdik olaraq. Bura gəlir. Dostlar, biz sizə, mən sizə bura atmağı demişdim. Əslində, ona yadınızdan çıxardım, o bir səhv idi. Dostlar, indi bunu belə edirik. Gördüyünüz kimi bu şəkil bura gəldi. İstədiyiniz kimi bu tərəflərdə də yana bilərsiniz elə. Aha, gördüyünüz kimi belə oldu. Və biz sizinlə bugün
sizinle bugün bir başka renkte bölme yaratmak istedik. Ve bunu seçecek. Mesela için bu bir renk, istediğiniz gibi bir renk, bir şey geçirdiniz buradan, box yerinden. Bunu isteyen o sizin artık sözünü önünüze kalıp, bunu istersiniz, onu istersiniz. Ha, biz bunu seçeyim. Bakıyorum ne var. Bir sefere girmişiz. Bakın burada gördüğünüz gibi mesela bunu seçecek. Burada tuğla ayırık. Yani stop. Ve bunu yekeldirik. Buradan da böyle ucuna yekeldirik. Ve böyle aşağıya dağıtırık. Buradan böyle. Ha dostlar. Bu dostlar bu site veya herhangi bir 3 bölümde emele gelir. Heading, orta hisse, fruit. Gördüğünüz mü bura baş hisse, orta hisse, ahır. Yani böyle. Şimdi baş hissemizi koyduk gördüğünüz gibi. Bura orta hisse yani bütün her şey. Koyduğunuz satışlar. Burada fruit bölmesidir. Bura basınırsınız buradan. Böyle ona imajlar alav edebilirsiniz. Rengini veya değişebilirsiniz. Yani bunlar edebilirsiniz. Veya emoji verebilirsiniz. Bakın böyle. Ya böyle. Böyle edebilirsiniz yani. İndi biz bunu böyle koymuştuk. Buradan biz size geçen dersimizde biz sizinle geçmiştik. Buradan text'e basırık. Gördüğünüz gibi burada. Bizim derste geçtiğimiz geldi. Bizim için buraya yazalım. Doğu. Hakkında. Orada istediğinizi özünüz yazabilirsiniz. Ben özüm sizin için. Veya. Veya koyun. İstediğinizi yazabilirsiniz. Burada edit text'ten mesela mesaj götürdünüz. Burada bunu böyle değişebilirsiniz. İstediğiniz hakkında yazabilirsiniz. Yani bu kadar. Dostlar bugünkü videomuz bu kadar iyiydi. Kanalıma abone olmayı, like atmak yadınızdan çıkmasın. Bir dakika videoya kadar. Hayır.